Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə Azərbaycan təhlükəsi ilə üz-üzə gəlməmək üçün Qarabağ məsələsindən əlini çəkib. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanın Past qəzeti yazır. Ermənistan hakimiyyəti kənara çəkilib. Yalnız Qarabağa, Azərbaycanla dialoqa dair qeyri-müəyyən çağırışlar edir. Paşinyanın son mətbuat konferansından bu aydın olub, nəşir qeyd edir. Məqalədə vurğulanır ki, Ermənistan hakimiyyətinin Qarabağ ermənilərinə dəstəyi humanitar yardımdan o yana keçmir. Paşinyan onu da bəyan edib ki, Qarabağ erməniləri öz, Ermənistan xalqı da öz problemləri ilə məşğul olmalıdır. Belə bir mövqe Ermənistan cəmiyyətindəki əhval ruhiyyəyə də öz əksini tapır. Ermənistanda insanların böyük hissəsi Qarabağda baş verənlərə eytinasız yanaşır. Qarabağ ermənilərini ələ salırlar. Hətta mövcud duruma görə sevinirlər. Qəzet Paşinyanın separatçı rejimə, Azərbaycana yeni hərbi eskalasiyaya başlamağa əsas yaradan açıqlamalar vermək barədə çağırışına da toxunub. Paşinyan hökumətin iclasında dedi ki, belə açıqlamalar prosesi dalana aparır və heç kim aparılan konstruktiv danışıqları pozmamalıdır. Paşinyanın açıqlamasından aydın olur ki, Ermənistan Qarabağın öz müqəddəratını təyin etmə mövzusunu qaldırmayacaq. Digər tərəfdən Paşinyanın mətbuat konferansında Rusiya sülh məramlarına qarşı konkret ittihamlar səsləndirməsi onların öhdəliklərini yerinə yetirə bilməmələrini dilə gətirməsi faktı da diqqət çəkir.